Salam hörmətli izləyicilərimiz. Yeni Romanda Şuşa şəhərinə yaxın Boru zavodunun arxasındakı ərazisində yerləşən mini avtobusların yaxınlığında cəmi 100 metr məsafədə olan belə bir gözəl 3 otaqlı həyət evinin çəkilişini sizə təqdim edirəm. Həyətində belə bir tikilidir. Sanitar qovşağıdır. Baxın, bura isə kombi yeridir. 6 daş kürsülü evdir. Belə geniş həyəti var, darvazası. Daxil olaq evə. Koridor sistemidir. Bura evin mətbəx hissəsidir. Bura qonaq otağıdır. Bura yataq otağıdır. Bura növbəti yataq otağıdır. Kombi xəttləri çəkilib. Burada sanitar qovşağıdır. Su, qaz, işıq, kanalizasiya var. Ətraflı məlumat üçün 055 525 66 56 nömrə ilə əlaqə saxlaya bilərsiniz.